Lənkəran rayonunun Haftoni qəsəbəsinə təbii qaz verilib. Artıq qarşıdan gələn soyuq qış günlərində 612 abonenti olan qəsəbədəki evlər odunla deyil, mavi yanacaqla qızdırılacaq. Yaşayış məntəqələrinin yenidən mavi yanacaqla təmin edilməsi, həmçinin kənd və qəsəbələrin qazlaşdırılması istiqamətində görülən məqsədyönlü tədbirlərin davamı olaraq Lənkəran rayonunun Haftoni qəsəbəsinə təbii qazın verilməsi sakinlərin böyük sevincinə səbəb oldu. Bu məqsədlə keçirilən tədbirdə rayon icra hakimiyyətinin və Azəriqaz İstehsalat Birliyinin təmsilçiləri, ictimaiyyət nümayəndələri iştirak edib. Təbii qazın verilməsinin rəmzi olan məşəli alovlandırdılar. Qışda ən çətin günlərimiz olurdu. Səhər-səhəri dur, odundan peç qala, bunlardan canımız dincaldı. Qaz ən lazımlı şeydir. Qaz gəlir və işimizi 80-90% asanlaşır. 612 abonenti olan qəsəbənin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 6883 metr müxtəlif diametrli polietilen və ümumi uzunluğu 27424 metr müxtəlif diametrli metal borularla daşıyıcı, paylayıcı və məhəllə daxili qaz xətləri çəkilib, mənzillərə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Yeni qazlaşdırılan yaşayış sahələrində qaz şəbəkəsinin qurulmasında bir pilləli tənzimləmə sistemi tətbiq edilib ki, bu da hər bir abonentin fərdi qaz tənzimləyicidən istifadə etməsinə və istehlakçılara ötürülən qazın sabit rejimdə saxlanılmasına zəmin yaradır. Evlərdə qaz olmurdu, odun problemi yaranırdı, evdə körpə uşaq məktəbdən gəlirdi, bir çay tapmaq mümkün olmurdu, çünki odun peçini yandırmaq uzun məsələ idi. Amma bu gün belə bir günə biz artıq çatdıq. Bizim qəsəbəmiz görürsünüz olduqca gözəl bir coğrafi ərazidə yerləşir. Amma bu ərazidə məcburiyyət qarşısında insanlar istiliyə olan tələbatını ödəmək üçün meşədən istifadə eləməli olurlar. İndi bax bundan sonra o problemlər həll olunacaq. Hazırda Lənkəran rayonunun Molla kənd və Şovu kəndlərində tikinti quraşdırma işləri davam etdirilir. Tezliklə tikintisi başa çatmış yaşayış məntəqələrinə də ardıcıllıqla təbii qazın verilməsi təmin ediləcək. Aygün Əliyeva, Eldəniz Qurbanov, Lənkəran.